Biz çox şadıq ki, COVID-19 pandemiyasına baxmayaraq qlobal Bakı forumu keçirilir. Burada bir çox ölkənin sabiq dövlət və hökumət başçısı, tanınmış şəxslər iştirak edir. Bundan başqa video formatda tədbirə qoşulanlar oldu. Bu cür mötəbər şəxslər Bakı forumu Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin təşkilatçılığı və Azərbaycan Prezidenti İlham Əliyevin himayəsi ilə uğurla təşkil olunub. Beynəlxalq aləmdən çoxlu dostlarımız vacib məsələləri müzakirə etdilər. Bakı bu cür müzakirələrin mərkəzidir.